Ali təhsil alıb sevindirdin hamını. Ata, ana, qardaşını, bir də qohumlarını. 44 günlük savaşa səni yola saldılar. Qəlbində gül açmamış, nakam qaldı arzular. Uca boy, yaraşıqlı, üzü gülərsə mural. Həmişə söyləyərdi. Vətən üçün şəhid olmaq, o əl çatmaz zirvəyə şəhadətə ucalmaq. Mənim üçün qəhrəmanlıq, ucalıqdır, fəxirdir. Sipər etdi sinəsini hər an düşmənlərinə, erməni arzuların elə gözündə qoydu. Zərbələr indirərək düşmən mövqələrinə, düşmənlərin qorxulu, qorxunç kabusu oldu. Sinəsinə sıxaraq o üç rəngli bayrağı, başını qaldıraraq uca göylərə baxdı. Ya Rəbbim, təslim etmə bizim tək iqidləri, şəhid olaq, düşmənin pusqusuna düşməyək. Allahım da eşdi iqidlərin səsini, bu haqqın savaşında onlara kömək oldu. Şəhadətə ucaltsa da onların neçəsini, düşmənin pusqusundan cəsurları qurtardı. Duymuşdu elə bil ki, şəhid olacağını. Verib əskər yoldaşına telefonu, pulunu, vidalaşdı zəng eləyib balaca qardaşı ilə. Halal eylə, dedi məni. Heç nə demə anaya. Bu fələyin amansız oyununda oynadın. Yüzlərlə erməninin həyatına son qoydun. Bellərini qırdınız o murdar düşmənlərin. Cəsarətlə fəth etdin millətinin ürəyin. Dağ cüssəli şəhidim, kəşfiyyatçı gizirim. Oxudun, məzun oldun iki saylı liseydə. Ucalsan da şəhadətə Füzuli bölgəsində. Uyuyursan Qubanın Əlbəy qışlaq kəndində. Vətənpərvər idim. Çəkdiyimiz acılar sizlərin sayəsində çiçək açdı arzular. Gözlərini dünyaya yuman cəsur oğullar. Ruhunuz qarşısında təzim edir insanlar. Zəfər sənnaməsinə qanı ilə imza atan, böyük vətən savaşından üzü ağ çıxan şəhid. Fəxr eləyir səninlə vətənim Azərbaycan. Uğrunda can verdiyin vətən torpağındasan.